Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti sədrinin müşaviri Tural Abbaslı İTV xəbərə ADN-in sədri və İranın Dəmir Yolları Administrasiyası arasında baş tutan görüşlə bağlı danışıb. Qeyd edək ki, görüşün əsas müzakirə mövzusu Azərbaycanla Naxçıvan Muxtar Respublikası birləşdirəcək dəmir yolu xətti layihəsi olub. Tural Abbaslı görülən işlərlə bağlı son məlumatları çatdırıb. Azərbaycan tərəfində bu körpülərin yerinin, Ağbənddəki körpünün yeri artıq dövlət qurumları ilə, aidiyyatı dövlət qurumları ilə razılaşdırılıb və Salam Mələkdən olan körpü isə bu proses davam edir. Biz müraciət etmişik müvafiq dövlət qurumlarına və artıq proses, təsdiqləmə prosesi davam edir. Əhəmiyyəti ondan ibarətdir ki, bu yol bildiyimiz kimi bizim bu orta dəhlizin digər alternativi sayılır. Bu layihə mürəkkəb layihədir. İndidən tam zaman söyləmək biraz çətin olar. Yəni düşünürük ki, tikinti başlayacağı müddətdən bir 3 il minimum tikintiyə vaxt lazımdır. Maliyyə resursları zamanında olduğu tədbirdə.